Salam hörmətli dinləyicilər, bugün biz sizinlə Windows 10-un ən yaxşı bir funksiyalarından birindən istifadə edəcəyik. İş stolu bir neçə dənə düzəltmə. Ola bilər ki, biz işləyirik, fikir verin, bu iş stoludur bizdə və burada bizdə çoxlu proqramlar açıqdır və yaxud da hər hansı bir papkalar açıqdır. Biz onu, demək, hansısa papkanı tapmaq üçün bir kontrol alt, yox, alt ilə tabı bassaq, deməli bizdə belə bir panel prestavleniya zada açılacaq. Amma Windows 10-da ona ehtiyac yoxdur. Burada belə bir işarə var. Biz bunu vururuq və bizdə bütün hamısı açıq olanı hamısı göstərir ki, bizim stolumuzun üstündə ki, hansı proqramlar açıqdır. Təzdən bunu vurub bağlayırıq əgər lazımdır. İndi isə biz tam ki kimsə video yazır və yaxud da neyini və yaxud da hər hansı bir proqramı istəmirsə tam burada papka çoxdur axtarsın. Hansı papkaların içində o papkanı atdın, rabıçı stola qoysun, asan da olsun tapma və yaxud da proqram, və yaxud da dəstək yazır. İstəmir ki cəmaat bunun hamısını görsün. Fərq yox. Ona görə biz yəni çaşmamaq üçün təzə bir iş stolu düzəldə bilərik. Onun üçün bunu vururuq və burada sazdə rabıçı stol knopkası var. İndi mənə düşmür burada. Fikir verir, stereo kanal göstərirəm. Üstünə vurduqda bizdə burada ikinci rabocu stol olur. Birinci rabocu stolu qayıdırıq. Görürük ki, budur. Deməli, təzdən vururam. Baxıram, ikinci rabocu stol. İkinci rabocu stolda burada məndə olan proqramlardır. Fikir verir, aşağıda heç nə açılmıyor. Bundan başqa. Çünki nəyə görə? Çünki bu proqram zapt edilir, ona görə bu funksiyası açıqdır. Standart olaraq məndə hamısı qaldı və ona görə də o biri yerlərdə qalmadı. İndi tutalım ki, əgər mənə lazımdırsa bu rapoçu stoldan nəsə gətirib bura atmaq, ona görə basıb saxlayıb üstündə gətirib atıram bura. İndi isə gəlin qayıdaq bura. Fikir verin, burada bizdə bu qaldı. Proqram qaldı, çünki dəyişdik yerləri. Və yaxud da tutalım ki, bu bizə lazım deyilsə, qaytaram yerinə və bizdə burada əlavə qaldı, həm köhnə yerinə qayıtdı. Ondan əlavə biz bir neçə rabuçu stol düzəldə bilərik, iş stolu və onlarla ayrı-ayrılıqda işləyə bilərik. Fikir verirsiniz və yaxud da altdan tab bassaq bizdə lazım olan hansı proqramsa o açılacaq. Töz seçəcək alt və tabı basıb saxlayıram. Burada məndə bir proqramdır. Əgər tutalım ki, fikir verin, rabocu stol gedim birə, alt tabı basıb saxlayıram. Burada altı basıb saxlayıram və tabla seçə bilərəm. Tam ki Skype açılsın. Bıraxıram altı, onda isə burada açmaq olur. Diqqətinizə görə çox sağ olun. Gələn videoları gedən like vurun, kanalımıza yazılın. Hələlik videonu bölüşün sosial şəbəkələrdə də öyrənə bilsinlər insanlar. Gələn videolara gedər.